Saat 1 saat. Biz Ağdamı təmsil edirik. Biz bu sənəti nənələrimizdən öyrənmişik. Xalçaçılıq sənəti Ağdamda geniş yayılmış bir müəssisədir. Hal-hazırda biz Ağdamda, Quzanlıda olan Azər xalçada işləyirik. Bu sənət elə bir sənətdir ki, yəni mən uşaq vaxtından, gözümü açandan xalça toxumağı öyrənmişəm. The purpose of this event is to keep alive, safeguard and preserve the traditional Azerbaijani carpet weaving, its art, its traditions, because it's one of the important professions in Azerbaijan, and today is dedicated to Carpenter's Day in Azerbaijan. We have about 500 weavers, and all of the weavers, 85% of them, they are mainly from the regions. So our goal is not only to keep our heritage, our carpet culture, but also to socially integrate this woman, help them to always improve.